Ben Hüseyin Hasan Hüseyinoğlu, 1948 yılda Köyçam Ağalı'nın Basakhisar rayon Canaymet kentinde anadan olmuşum. Yaşadığım kent mektebinin birinci sınıfına gitmişim. Sekizinci bitirenden sonra orta tahsilimi komşu Böyük Mədəkan orta mektebinde devam ettirmişim. Orta tahsilimi başa vurduktan sonra bir müddet kolxozda işlemişim. 1974-cü ildə Həsən bəy Zərdabı adına keçmiş Kirovabad, indiki Gəncə şəhər dövlət pedaqoji institutunun kimya biologiya fakültəsinə daxil olmuşam. Tam təhsilimi, ali təhsilimi başa vurduqdan sonra Göygöl rayon Bəhrəmbəy kənd məktəbinə müəllim təyin olmuşam. Müəllim işləyə 1987-ci ildə Xanlar rayon Xalq Deputatları Soveti İcraiyyə Komitəsinin 20-ci çağırış 1-ci sessiyasının qərarı ilə müəllimlik stajım saxlanmaqla Quşqara Kənd Sovetinə katib işinə qəbul olunmuşam. 2 çağırış Kənd Sovetinin deputatı olmuşam. 2004-cü ildə Quşqara Kənd Orta Məktəbinə məktəb direktoru təyin olunmuşam. 2 il məktəb direktoru işlədikdən sonra ərzəmlə işdən çıxmışam. 2006-2014-cü illərdə məktəbdə müəllimlik fəaliyyətini davam etdirmişəm. 2013-cü ilin oktyabr ayında iş fəaliyyətindəki məhdudiyyətlərə görə Azərbaycan Respublikası Təhsil İşçiləri Göygöl Həmkarlıq Təşkilatının fərmanı ilə fərqli fərmanla tərtib edilmişəm. Hazırda təqaüdçüyəm. Canaymət kəndi üç tərəfdən dağlarla əhatə olunmuş gözəl təbiətə malik bir kənd idi. Kəndimizin gözəl yaylaqları, geniş otlaq sahələri, çoxlu sayda soyuq bulaqlarının olması ilə digər kəndlərdən xüsusilə fərqlənirdi. Əhalinin əsas məşğuliyyəti maldarlıq, o cümlədən qoyunçuluq, əkinçilik və tütünçülüklə məşğul idilər. Əhalinin güzəranı yaxşı idi. İndi mən kəndimizdən İkinci Dünya müharibəsində müharibəyə gedənlər haqqında bildirmək istəyirəm. Əksərən kənddən gedən müharibə iştirakçılarının əksəriyyəti cavanlar olmaqla 65 nəfər müharibədə çağırılıblar, müharibədə iştirak ediblər. Onlardan ölənlər və yaralananlar olub. Sağ qalanlar kəndimizə qayıtdıqdan sonra təsərrüfatın içində müxtəlif işlərində işləyiblər. Yenə müharibədə gedib qayıtmama haqqında məlumat vermək istəyirəm. Abdullayev Qurban Cahangiroğlu, Abdullalar tayfası. Haliyev Məhər Məşədi Vəlioğlu. Allahverdiyev Hüseyn Mahmudoğlu. Allahverdiyev Məsim Mahmudoğlu. Hər ikisi müharibəyə bir gediblər, qardaşdırlar. Balayev Babacan Meyfəlioğlu. Hovallar tayfasından. Balayev Əbülfət Nədralıoğlu. Hovallar tayfasından. Balayev Misir Nədralıoğlu. Balayev Hüdarlar tayfasından. Balayev Rəcəb Məhəmmədoğlu. Havallar tayfasından. Bayramov Bəhrəm Kərəmoğlu. Bayramov Fərhad Kərəmoğlu. Hər ikisi qardaşlar müharibə bir yerdə gediblər. Bəylər Kərəm kişinin qaynı oldu. Əkbərov İsa Musa oğlu. Əkbərov Çalvayı Məhəmmədəli oğlu. Mollalar tayfasından. Ələkbərov Musa Əli oğlu. Yekəşənilər tayfasından. Əriyev Əli Məşədi Mustafa oğlu. Tatar tayfasından. Məşədi Əli, Məşədi Mirzə Məcid oğlu. Seyidlər tayfasından. Əliyev Şıxəli Cavad oğlu. Əlillər tayfasından. Əliyev Şirəli Cavad oğlu. Əlillər tayfasından. İki qardaş müharibəyə bir yerdə gediblər. İskəndər Rıza Gülməmməd oğlu. Nazarlılar tayfasından. Müharibədən əvvəl baytar həkim işləyir. Kərimov Hüseyn Məmməd oğlu. Qarqurbanlar tayfasından. Qəmbərov Abbas Quluoğlu, Dəli Qurbanlar tayfasından. Qəmbərov Yaqub Quluoğlu, Dəli Qurbanlar tayfasından. İki qardaş müharibəyə bir gediblər. Quliyev Mehdi Məşədi Həsənoğlu, Çalvay Qullar tayfasından. Mahmudov Əbdüləzim Mahmudoğlu, Bədəlilər tayfasından. Məmmədov İbrahim Seyid Hamzoğlu, Seyid Hamzanlar tayfasından.
Muhtarov, Muhtar Kudoğlu. Çalbayı Muhtarlar tayfasından. Orcov Ağacan Sayadoğlu. Ekberler tayfasından. Orcov Cavad Ələkbəroğlu. Ekberler tayfasından. Orcov Xıdır İki Hüseynlər tayfasından. Rəsulov Vəli Tahiroğlu. Rəsulov nəslindən. Süleymanov Əhməd Hacı Hüseynoğlu. Ağalıqlar tayfasından. Tağıyev Bəşir Abbasoğlu. Kürtlər tayfasından. Tağıyev Əli Abbasoğlu. Kürtlər tayfasından. İki qardaş müharibəyə bir yerdə gediblər. Urşanov Ağaməli Əhmədoğlu. Qadmalılar tayfasından. Yeydəsov İmran Abbasoğlu. Müharibədə iştirak edən sağ qaydan və kəndin təsərrüfat işlərində fəal iştirak edənlər haqqında demək istəyirəm. Abbasov Abbasoğlu Pirverdioğlu. Qadmalılar tayfasından. Uzun müddət kolxozda bir qayda işləyir. Abbasov Böyükağa Rəhimoğlu. Ağalıqlar tayfasından. Abbasov Əsəd Bəxtiyaroğlu. Bədəlilər tayfasından. Abbasov Süleyman Qudaverdioğlu. Qadmalılar tayfasından. Baleyev Fürüdin Vəlioğlu. Hovallar tayfasından. Uzun müddət kolxozda işləyir. Baleyev İspi Nədralıoğlu. Hovallar tayfasından kolxozda işləyir. Baleyev İspi Nədralıoğlu SSR Ali Sovetinin fərmanı ilə göstərdiyi yiğitliyə görə Qırmızı Ulduz Ordeniylə təltif olunur. Baleyev Rüstəm Dünyamalıoğlu. Hovallar tayfasından. Kolxozda uzun müddət dərmançı işləyir. Cabbarov Əli Zeynalıoğlu. Məşəd Cabbarlar tayfasından. Cabbarov Muxtar Zeynalıoğlu. Məşəd Cabbarlar tayfasından. Cabbarov Zülfəli Məhəmmədoğlu. Məşəd Cabbarlar tayfasından. Cəlilov Teyyub Əlməmmədoğlu. İki Hüseynlər tayfasından. Adını sadaladıqlarımın əksəriyyəti kolxozda müxtəlif işləşdə işləyirlər. Əkbərov Əliqulu Məmmədəlioğlu, Mollalar tayfasından. Uzun müddət baş mühasib işləyib. Ələkbərov Həsən Qurbanoğlu, Əhbərlər tayfasından. Klub kitabxana müdür işləyib. Həsənov Mirzə İsmailoğlu, Novruzlar tayfasından. Uzun müddət mağazada satıcı işləyib. Həsənov Rıza İsmailoğlu, kolxozda müxtəlif işlərdə işləyib. Hüseynov Salman Məşəd Gülməmmədoğlu. Dıqqı Süleymanlar tayfasından. Bu da uzun müddət kolxozda müxtəlif işlər dəyişdir, müxtəlif vəzifələr daşıyır. İbrahimov Qədir Hüseynoğlu kolxozda işləyir. İbrahimov Qurban Qəmbəroğlu, Novruzlar tayfasından. Qəmbərov İsmail Quluoğlu, Dəli Qurbanlar tayfasından. Uzun müddət kolxozda müxtəlif vəzifələr dəyişdir, kənd sovetinin katibi olur. Mahmudov Əli Mahmudoğlu. Bədəlilər tayfasından. Muxtarov Abdullah Əsədoğlu. Çalbay Muxtarlar tayfasından. Namazov Bəndi Əlbəyoğlu. Əhbərlər tayfasından. Kolxozda uzun müddət müxtəlif işlərdə işləyib. Ambar müdür olur. Namazov Şükür Haqverdioğlu. Əhbərlər tayfasından. Kolxozda işləyib. Rəhimov Knyaz Çalbay Paşaoğlu. Qadmanlar tayfasından. Uzun müddət kolxozda dəmirçi işləyib. Urşanov İsmail İskəndəroğlu, Qadmanlar tayfasından. Baleyev Bəşir Əhmədoğlu, Mollalar tayfasından. Uzun müddət kolxozda işləyib, ambar müdür olur. Seyidov Seyidağa Məşədi Məzidoğlu, Seyidlər tayfasından. Kolxozda işləyib. Verdiyev Rıza Həsənoğlu, Dıqqı Süleymanlar tayfasından. Kolxozda işləyib. Zeynalov Salman Məşəd Cabbaroğlu. Məşəd Cabbarlardan bu müddət kolxozda işləyir. Kəndimizin əhalisi 1988-ci ildə ilin ən soyuq aylarında, noyabr-dekabr aylarında ermənilər tərəfindən kənddən qovulmuşlar. Kənddən qovulan əhalinin demək olar ki, əksəriyyətinin vali devləti qoyub çıxmışdılar. Göçə mahalından qovulmuş əhalinin hüquqlarının bərpa olunmasını biz razı edirik. Onların hüquqları bərpa olunmalıdır. Qədəbaba yurdumuza qayıtmaq ümidimiz çoxdur. Biz onu mütləq yaşayırıq. İnşallah biz o torpaqlara qayıdacaq.